Salam, akşamınız xeyir olsun, əziz və dəyərli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, bugünə olan ikinci videomuzun çəkilişidir. Birinci çəkilişimizdə gördünüz, şahid olduq ki, biz həyatımızdə qurbanlıq heyvan kəsdik. Əskərlərimizə həmən heyvanın əti kebab şəklində pişir gedir və inşallah, deməli, dəyərli izləyicilər, biz təxminən 20-25 dəqiqədən sonra yola düşürük əskərlərimizin yanına və bayaq çəkilişimizdə qeyd etdik ki, Rəsmiyyə xalanın övladları üçün də bugün pişən ətdən verəcəyik. İndi hal-hazırda Ruslan aparıb Rəsmiyyə xalanın uşaqlarına yemək verib gələcək. Gəlir, gəl ondan yığ, xahiş edirəm. Bir boş qahvıya qadanam, bir boş qahvıya. Biraz da gel, şey gel, biraz da gel. Onlar da ye, Allah hakkı onları yemeye suat. Kadınlar. Yine o da əsgər alır. Sen oldu olmadı. Şası var nedir? Ha, bəs. Yaxşı. Narda tökəl yapsın. Ruslan. Bəli. Bəli şirin. Apar onu isti isti ver. Bir tane boş qabımızı versinler götürür. Denen resmi xala. Ya uşaqlar olsa denen boş qabı, bir tane boş aldın. Temur onun ağzını geçir, salafanın ki Adana'm o yolda dökülmez. Olursun, ala olar ki çörekleri olmaz. Yol, bir matta yoldan çörek al. Yere isti isti yesinler. Çörek de alıp Adana alıp. Dene kurban etidir. Vallahi onun sahabını Allah. Dergahında en büyük. Əməldir. Başlıq qadındır, şahsı balədir. Allah qəbul edir. Gəlin, izləyicilərimiz yazmış ki, maşallah, Şəhriyar qardaşımız gözəl yaraşır xələt. Pandemiyadır da, burası təmizliyə riayət etmək lazımdır. Bu qaydada da inşallah əsgərlərimizi yanaşır. Mən sahibdən ha. Meyxanamızı kəhrəman qardaşlarımıza əsləyir. Alib baş komandanın göstərişi ordusuna veribdi əmri cənab nazirimiz ordusuna yağı düşmanda düşüb canda təlaş qorxusuna ordumuz göstərib cəsarəti tərtərdə kəhrəman kimi. Deməli, dəyərli izləyicilər, artıq yeməyimiz hazırdır və biz inşallah yola düşürük igid əskərlərimizin yanına. Yandı maski. Yox. Tostoran şəhər qoy yerə. Başqa nəsə yığasın onun önünə. Bir dənə ağzını şuraya. Bəh, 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 üstün ürt. Temur, sağ ol, hoşuna dönüm. Təşəkkür edirəm. Təşəkkür, təşəkkür olasın. Dəyərli izləyicilər, Həzi qardaşın marketinə gəldik. Buradan, deməli, Ağdamlı qardaşın göndərdiyi 5000 rublla, yəni 110 manatla əskərlərimizə siqaret alacaq və Şəmkirci qardaşın göndərdiyi vəsaitdən, deməli, 30 manat qalmışdı. Ona isə, deməli, 3 kaset su almışıq. Əskərlərimiz üçün və 20 ədəd deməli çörək almışdı. Şəmkirli qardaş dəyərli izləyicilər bizim hesabımıza 445 manat vəsait göndərmişdi. Onun deməli 410 manatını heyvanlara vermişdi yol pulu ilə birgə. 5 manatını çörəyə, yerdə qalan vəsaitə su aldıq və Ağdamlı qardaşın göndərdiyi 5000 rublla isə deməli əskərlərimizə siqaret almışıq. Deməli 36 ədəd dəyərli izləyicilər litri fantalardır 36 ədəd. Siqaretlərimiz də buradadır.
Hə, onu bir dənə maşına yığın. Məbləğ də burada da dəyər izləyəcək. 134 manat 40 qəpik. Bir tezci qadanam. Sağ ol Hacı Rami. Sağ ol, Allah razı olsun. Gedirik bu tərəfə. Çəkilişdən sonra dəyərəm. Çəkilişdən sonra dəyərəm getdiyimiz yeri. Aşırı verdi. Şükür, yemək, kebab oxardı. Askerdə də 2 dənə heyvan Şəmkirli qardaş kəstirir, kebab elətdirir. Şura tələsmə gedəcəyik. Minalar təmizləsin, hamı gedəcəyik. Nə deyirsiniz? Hı? Hı? Sağ ol. Allah qəbul eləsin. Kim göndəribsə qurbandır. Qurban kəsdik. Allah yenə qəbul eləsin. Sizi imeyini posta buraxmamağımızın səbəbi odur ki, təhlükəsizliyə görə. Təşəkkür edirəm. Buradan özümüz yığıq maşına, aparacağıq əskərlərimizə. Təşəkkür edirəm. Halal xoşlar. Yəni gəldi, çatdı. Sağ olsun, var olsun göndərən. Allah qəbul eləsin bir daha. Amin inşallah. Amin inşallah. Onda bu qaçsın qazana yığıla gətir. Hə. O bizə yağ, biz öz qazanımıza aparaq. Aparıb bir postlara çatdıracağıq. İnşallah, inşallah. Heç birimiz narahat, siqaret də var komandir. Ver mənə. Yəni sən görürsən məndə. Bəli. Dedim də bəyə. 6 blokda siqaret. Çörəyə də gətirəcək. Kim ki eləsə sağ olsun. Olanda bacar siqareti baş üstə, baş üstə. Çox elə yenə. Ol komandir. Var ol, yenə də göndərənlər sağ olsun. Təşəkkür edirik. Götür yığ o azaq qaqa. Hə? Bu görsən. Bu olar ərazi. Ərazini bilir. Hə. Gəl, gəl. Hə. Zana, əqonəb qov onun ağlından öpüm. Onun harasından öpüm, ürəyim soysun. 18 yaşı var da, indi bax da. Bax, belə əskərlərimizin ağlından öpmək lazımdır. Necə, hansı bölgəmiz? Şamaxı. Şamaxı, kişilərin məskəni. Qadanlara. Gəl, çox söyləyəm. Kişilər. Dəyərli izləyicilər, biz artıq rayonumuza doğru gedirik. Əskərlərimizlə 2 saatdan artıq söhbət etdik. Bütün əskərlərimizə sizlərin salamını söylədi. Müəyyən səbəblərdən çəkilməsi məsləhət olunmadı. Komandir heyəti tərəfindən qeyd olundu ki, çəkiliş bu istiqamətdə olması məqsədə uyğun deyil. Biz də anlayışla qəbul etdik. Heç bir narazılıq etirazımız olmadı. Əsas odur ki, qardaşlarımız, əskərlərimiz pişən yeməkdən isti-isti yedilər və hər biri də Allah qəbul etsin qeyd etdilər. Dəyərli izləyicilər, əziz qardaşlar, əskərlərimizin yəni
şükürler olsun, her bir tələbatı dövlət tərəfindən ödənilir. Sadəcə olaraq əskərlərimizə dəstək olmaq istəsəniz, ancaq siqaretlə bağlı əskərlərimizə dəstək olarım və biz bu əraziyə haçan qardaşlarımız maddi dəstək göndərsələr gətirib siqaret çatdıracaq. İnşallah. Ay Allah, bunun ağırlığına bakıyor. Şöyle, qəlpəni verən budur. Bak bu, raketdir. Görsən bunu. Bak bu, ha, partlayır. Bak bu, qırıntılar yaradır, qəlpə verir. Prost boş yerə çıxdın, yəqin partlayır. Yox, partlayırsa. Yerə toxtalım. Deyək bunları. Hələ onun şeyinə bak. Bu nə idi bu, bu nə? O bura bağlanmış. Ha? Biz basın. Deyirəm oğlanlar olub burada xidmət aparır. Bu yağışın, güllə yağışının altında. Qabaqda nastil var. Nastilin altına girmişdim mən. Bax belə bura töküləndə. Gidə Şəhriyar həkim. Qaradaşın çıxmayı bilərim ki. Azərbaycan oğlanları, əskərlər var. Bunlara mənim canım qurban. Təşəkkür, təşəkkür. Bunların hamısını ayağına
Təşəkkür edirəm. Mənim bütün nəsilim qurban. Təşəkkür edirəm. Hansı bölgəmizdən zəhv vurmuşsunuz? Onlara canım qurban. Özümü onların yolunda ölümə dəyirəm. Bax, danışan oğlanların qabağında. Təşəkkür edirəm. Hansı bölgəmizdən zəhv vurmuşsunuz? Yox, siz özünüz hansı rayonumuzun sakinisiniz? Gəncədən, yeni Qızılcadan. Hə, buradan da Gəncə şəhərinə qucaqda olsun, salamlar olsun. Qadan yalanıram, məndən çoxlu salam deyək hamısına. Baş üstə, əmi, baş üstə. Qadan yalanıram, sən baş. Də sağ ol, sən də qadan alım. Biraz səndən, mən sən qadan alım. Sən ol, qadan alım. Oldu, oldu, əmi, təşəkkür edirəm. Baş üstə. Təşəkkür. Ruslan kitabı da gətir. Sizdən deyilik, əmi, sizdən deyilik. Oldu, oldu, əmi, oldu. İzləyicilər, biz hal-hazırda Hafiz Elektron məişət mallarını satılan mağazasındayıq. Bugün bura gəlişimizin məqsədi, səbəbi, deməli, bizim Emin qardaşın ailəsinə paltar yuyan maşın almaqdır. Onu da qeyd edim ki, dəyərli izləyicilər, düşmənin Bərdə şəhərinə atdığı Smit raketin elə biri də bax bu durduğumuz istiqamətə düşmüşdü. Burada da bizim mülki vətəndaşlarımız düşmənin raketi nəticəsində dünyasını dəyişdilər. Allah dünyasını dəyişən bütün insanlara, şəhidlərimizə qəni-qəni rəhmət etsin. Həqiqətən bu ərazidə bir terror hadisəsi, bir vahiməli bir səhnə yarandı. Ancaq düşmən raketinin insanları yaralayıb həlak eləməsinə baxmayaraq Bərdə sakinləri hətta elə raketin atıldığı istiqamətdə bir addım belə geri çəkilmədilər. Və bugün şükürlər olsun, həyat həmşəkindən də gözəl öz ahari ilə gedir. Çünki biz düşmənə qalib gəldik, diriliyimiz gücümüz nəticəsində. Hər birinizdən xahiş edirəm, dəyərli izləyicilər, videolarımızı bəyənin, videolarımıza paylaşım edin. Bəyənmələrimizin sayı demək olar ki, azdır. Və hələ birinci videomuza 5000-dən artıq şəxs baxıb, ancaq 1000 layiq gəlib. Yerdə qalan 4000 şəxsə müraciət edirəm. Siz də videomuzu bəyənin. Xahiş edirəm, videomuzu bəyənin ki, daha çox insanlar çəkilişlərimizdən xəbərdar olsun. Deməli, bizim hesabımızda, dəyərli izləyicilər, paltar yuyan maşın alınması üçün 10.500 rubl, 300 Azərbaycan manatı var. Bu da təxminən edir. Deməli, bayaq hesablama etmişdik. Deməli, 531 manat vəsaitimiz var. Dəyərli izləyicilər, təkrar edirəm, 531 manat hesabımızda vəsait var. Və bizim İsrail qardaşımızla biz yenə alış-veriş edəcəyik. Ona görə İsrail qardaşdan alış-veriş edirik ki, İsrail qardaş biz buradan az təminatlı ailələrə məişət avadanlıqları alanda çalışır. Minimum dərəcədə bizə aşağı qiymətlə verir. İsrail qardaş, salamlayıram sizi. Necəsiniz? Və dəyərli izləyicilər, elə düşmən terroru nəticəsində İsrail qardaşımız da yüngül xəsarət almışdı. İndi bu günlərim elə İsrail qardaş öz işinin başındadır. İsrail qardaş, bizə deməli 531 manat etdi də, səhv etmirəmsə. 521 yoxsa? 31. Hə, 531 manat. 530 manat pulumuz var. Siz bizə zəhmət olmasa ətraflı paltar yuyan maşınların qiymətini və firmasını, hansı firmaya məxsusdur. İzləyicilərimiz Samsung firmasının, bir neçə izləyicimiz Samsung firmasını qeyd etmişdi. Bir neçə izləyicilərimiz də digər firmaları qeyd etmişdi. İndi biz burada hal-hazırda dəyərli izləyicilər seçim edirik. Görək hansı firmanın deməli məhsulunu alaq. Çəkiliş gedir, sən sərbəst malının qiymətini deyir. Burada çəkinmək, burada utanma, mal satırsan, biz də çəkirik. Samsung
Biraz uzadan danış izleyicimiz səsini. Samsung LG. Samsung neçədir? Samsung 820 manat. Təzə modellərdir. 780 manat, 70 olub. Təzə modeldir. Təzə modellərdir. Ona görə biraz qiyməti yüksəkdir. Sonra va Bergamo firması, bu da sınanmış bir materialdır. Dizaynı da gözəldir. Həm də 6 olubdur. Qiymət satışı 550-dir. Hər halda yəqin ki, çalışarız ki. Yəni bizim 530 manatımız var. Qeyd etdim, bəri başdan dedim ki, yəni 550-dir. Aslında çalışarız da bizim də gücümüz nə səhv çəkir. 850. Deməli gözəldir bu. Zəmanəti var. Ha, təbii ki, bir il remontuna zəmanət var. Remontuna zəmanət var. Təbii ki, bu yüzdə keçirəmiz olmuşsa, bəli. Servis xidməti təmin olunur. Başa dəyişmək yox, servis xidməti. Əgər öz problemindən sonrasında. Yəni, hər bir il ərzində qarant. Gələn 1-2 günə qədər inşallah alsanız, xaltayarın özündən olan problemləri aradan qaldırır. Həll olunur. Təşəkkür edirəm. Dedin, son qiyməti. Baxaram onu dəyişim. Bax, son qiymətini razılaşsa və elə hazır var pakovkada. Onu quraşdırmağı bizdikdir, sizdikdir. Yox, sizdikdir. Elə olanda gərək biz malın sunması çox görürsən. Ona görə biz onu eləmirik. Yəni orada quraşdırmağı yəni, deyən nə var? Reallığı deyir, nəsə. Suyu, hər şey var orada qaydasın. Ona su bir dənə çəndindən çəkilməli. Gidrofor qoyulmalıdır. Gidrofor işləmir paltaryana. Gidrofor qoyulmalıdır. Evdə yoxsa bir balacası paltaryana qoyulmalıdır. Elə. Başa düşdüm o məsələni, yəni aydınlaşdırarıq. Çünki indiki sistemlər klapanlar maqnitdir. Təzyiq yüksək olmasa paltaryan hardasa səhv eləyə bilir. Elə mi? Onda da müştərilər deyə bilir ki, paltaryan özü səhv eləyir. Amma şey qoysa gidrofor. Deməli bizə bir dənə çən lazımdır, bir dənə gidrofon ki daimi oradan. Bunu daimi su içindədir. Daimi su içindədir. Daimi su olmağı üçün bir çən, bir gidrofon üstündədir. Özü lazım olana sonra əlavə suyu boşluyur da bayraq. Onu öz eləyəcək. Nə sənsən qazı? Nə? Qəpiyim yox, manatım var. Nə bir manatı var isə? Sən məni tanıdın? Hə. Mən kiməm? O gün mənə aparmışdın. Hara aparmışdın? Burada. Buraya yatmışdın. Hə. Atan burda indi sən? Yox. Atası, necəsən? Bax, sənin bu oğlunu keçən dəfə mən Tərtərdən gəlirdim. Gördüm yol kənarından bir az yaşlı uşaq gedir. Hansı maşınları əl eləyir, heç kim saxlamır. Mən saxladım, götdüm. Allah səni sağlasın. Maskanı tax. Maskanı tax. Və bunu niyə boş deyirsən? Tək boş. Xəstədir. Xəstədir, Allah şəfa versin. Valideynisən, onun əksinə gözündən aralı qoymamalısın. Manatımız var, manat. Mənim gözlərim sizə. Bunu uşağı gözündən qoyma. Allah uzaq eləsin, peşmançılıq olar. Bas 2 manat verir, yalqın edirəm. 2 manat verəm mərim. 5 manat verəm. Sağ ol. Allah kimi. Like, like, bir dənə like ver. Bir dənə izləyicilərimizə like. Like. Təşəkkür, təşəkkür. Öptüm, öptüm. Hə, sağ qardaş. Bax gör, minimum qiymət neçədir? Minimum nə qədər yenə bilərsiniz? Havuz müəllim, salam vermirsən bizə? Hə? Yox, çəkilişi də salam vermirsən. Hə? Hə. 520 manat öyrə. Neçə? 520 manat. O 20-ni ora nəyə qoydun? Yox. Hə? 520 manat verək. Mümkün deyil 500-ə. Bir yer olmadı. Yaxşı. Papapalin gedir. Hazır var da papapada. Baxaq, sifatda. Bax bir dənə papapada. Burada yoxsa bunu hazırlayaq. Yaxşı, yaxşı. Adətən mən sizdən Hasan mal alıram, axırıncı mala gəlib çıxıram. Yox, siz indi biraz məlum məsələni hamı bilir də. İndi indicə işlər biraz qaydasına çıxır.
Kardeş onu bir tane bak bize tezliği de fahiş edirəm. Bizim vaxtımız azdır. Bu deniz neçə kilodur? 6. 6 kilo. Gelme yola. Olar ya. Nesersiniz? Evet. 12. Varsın zehir oradan götürür. Yoksa karakasını götürür. Məllim necəsiz? Nə var nə? Sən niyə özündən bizim aramızda belə şüşə qoymuşsan? Deyirəm ki, sizə virus düşməsin. Hə, bizə düşməsin? Hə. Xəyəmşi laboratoriyasına oxşadı bu. Evet. Hə, xəyəmşi də bir. Hə? Xəyəmşi nə axtarır orada? Belə deyir axtarım da. Evet. Hmm. Bir şey görsənin orada. Yox. Hələ ki yox. Üzdük salsana telefona. Var burada üzdük. İsrail'de olan. Ha İsrail. Üzdük var sizde. Ne? Telefona. Ruslan tel, balaca telefonu anı. Ha. Sen de şerif ya. Bak buna kadar bir tane el üstü. Jeyir şey yok. Buraya gelmiyor. Hı? Buraya gelmiyor. Böyle başta var. Lan bu uca dua satışı değer var. Ya şu anda bizim paltar yuvanı bize göre. Malum televizyonlara siz bakırsınız. Kıymetli ne ters kıymetler ne? Yok yok ben yok. Ha? 600 manat. Hansı televizyon? Bu ne sardı? Vesta. Vesta 600 manat sonra. Vesta 680 manat. 680 manat. Maks 470 manat. Bunları barıya açmaq olur da, yani sərbəst. Hamısının pastavkası var da. Pastavka adı deyil olur da. Bə bu neçədir? O bağlı dağılsın. Bunu açmaq olursa ya, barıya. Bu neçədir bə? Qiymət yoxdur ki. Hamısı bəlim neçədir bu? 1080 manat. Bu 4 qat da. 4 qat? Ha, hem de kapron. Her şey var. Her şey var bu şimdi. 1080. Ve bu neçədir? Bunlar neçədir? 830. 830. Ha. Anladım. Bəli, dəyərli izləyicilər, artıq hədiyyəmiz də alındı. Allahın köməyi ilə bu günləri bacımızı çox sevindirəcəyik. Əla. Dəyərli izləyicilər, biz hal-hazırda 32-lər kəndindəyik. Aşab bacının həyətində, yəni Emin qardaşın, Şuşa döyüşçüsü Emin qardaşın həyətindəyik. Axşamın xeyir, Aşab bacı, necəsiniz? Vəziyyətiniz necədir? Yaxşıdır, sağ olun. Sizin sayənizdə yaxşıyıq. İmkanlı qardaşların sayəsində yaxşıyıq. Bugün siz bizə köməklik edirsiniz. Nə bilim, ürəyimcəkdir hər şey. Allah köməyiniz olsun. O qardaşlarıma deyirəm, Allah sizi qorusun. Bugün mən fəxr eləyirəm Azərbaycan xalqından. Mən Azərbaycanlıyam. Elə bir qardaşlarım var. Sağ olun. Mənim ürəyimi açırsınız. Balalarımın ürəyini açırsınız. Allah ki sizin ürəyinizi açsın. Təşəkkür edirəm bacı. Sizə söz vermişdik ki, yaxın günlərdə sizin yəni məişət avadanlıqla bağlı probleminizi aradan qaldıracaq. Artıq bu problem aradan qalxıbdır. Yəni sizin üçün bir ədəd tost soran və bir ədəd paltar yuyan maşın gətirmişik bacı. Allah köməyiniz olsun. O kömək eləyən qardaşlarıma deyirəm Allah sizi qorusun. Qardaşlarım, sizə bu gün demək istəyirəm ki, mən dünyada ən xoşbəxt bir qadın oldum. Bugün mən ürəyim açıldı, sevindim ki sizin kimi qardaşlarım var. Təşəkkür edirəm, təşəkkür edirəm. Sizə hətta Amerikadan. Sağ olsun. Amerikadan salamlar var, həm də Amerikada yaşayan bizim əmimiz, inşallah kitabda qeyd edəcəm.
Bak, paltar yuyan maşının alınmasına 300 manat Amerika'dan əmimiz göndərdi. Övladları adından. Allah kömək olsun, Allah razı olsun. Salamlar söyləyir. Sağ olsunlar, sağ olsunlar, minnətdaram. Allah onları qorusun. Nə bilim, qardaşım, bax, mənim şəraitim budur. Şükür, Allaha olana şükür, bacı. Bənə şükür edirəm, mənim iki dənə oğul evladım var. Olana şükür, inşallah. Biz də çalışırıq ki, sizə dəstək olaq. Sağ olun, məqsədimiz odur. Məqsədimiz odur, inşallah da olacaq. Sağ olun, Allah razı olsun. Deməli, sizdə çən yoxdur da? Yox. Sən hamam yoxdur, belə şeylər yoxdur, deyən ona görə o yoxdur. Yəni, paltar yuyan istifadə etməsi üçün bizə mütləq dərəcədə çən lazımdır və bir hidrofon. Onu da biz inşallah aradan qaldıracaq. İnşallah. Yəni, digər qardaşların da göndərdiyi vəsaitlə o məsələni həll edəcək. İnşallah biz yaxınlar. Allah razı olsun. Xeyr duanızı verərdiniz. Sağ olun, Allah köməyiniz olsun. Bugün mənim ürəyim açdı, qardaşlarım. Allah sizi qorusun. Allah balalarınızı saxlasın. Təşəkkür edirəm, bacı. Allah razı olsun. Şəhərdə bir yer göstər, onu birbaşa çək. Burada bu abiləri. Hə, deyilə bura. Yaxın günlərdə. Şuşanı götürəyik. İnşallah. Buyur, bura çək, rostoru götür oradan. Tek salamatsız. Bir mağaz dolu. En güzelinden dolu. Sağ olun. Sağ olun. Şükür edirəm. Siz bunu hiç de atmayın. Qalsın. Yok, açmadım. Bir çəni, matı, hidrofonu. Həll eləyəndə onu da ustanı getirir. Usta özü açar, birbaşa quraşdırar. Sağ olun, kardeşim. Təşəkkür Allah edirəm. Razı olsun. Təşəkkür edirəm. Allah başımızdan qaranlıq edirsin. Xeyr, bir dən sizin. Bir dən gəl, bəri bacı, qaranlıq edirsin. Və bu isə... Axta bir sənə. Bu isə bacı tostorandır, Ağdamlı qardaşımız sağ olsun, göndərdi və sizə xüsusi salamlar. Sağ ol qardaşım, Allah razı olsun. Allah başımdan töksün, min qat əvəzin versin. Evet, çatmağa dəyməz, yəni super bir tostorandır bacı. Sağ ol qardaşlarım. Sağlıqla işlədəsiniz. Sağ olun, sağ olun. De görün, bax, Emil qardaşın xəbəri var, bizim bura gəlib keçməyəm. Hə, deyirəm, çox sevinir, Allah hamd olsun, o qədər sevinir ki. Deyir Ayşən, mən burada olmağıma baxmayaraq, o qardaşlar səni sevindirirsə, mənim ürəyimi açırsa, sağ olsun deyir. Hamısından gələndə deyir, görüşəcəm inşallah. Görüşəm inşallah. Hamısını çağırıram. Təşəkkür edirəm, bacı. Təşəkkür edirəm, mən səsləndirəcəm. Bax, bu tostoranın və paltar yuyan maşının alınmasında kimlərin maddi dəstəyi var, qeyd edəcəm. Deməli bacım, Roman qardaş 1000 rublun göndərib. Sağ olun Roman qardaş, təşəkkür edirəm. 2000 rublun tərəkəmə əmimiz göndəribdir, Rusiyanın Çelyabinski şəhərindən. O əmin əllərindən öpürəm, sağ olsun. 1500 rublun Elbrus qardaşımız göndərib. Sağ olsun, o qardaşım sağ olsun, Elbrus qardaş sağ olun. Bugün mənim ürəyimi açdın, Allah ürəyinizi açdı, sağ olun. 500 rublun Habil qardaşımız türmədən göndərib. Sağ olsun, Allah Rusiyada qapısını açsın. Rusiyada həbsana həyat yaşayan qardaş. Sağ salamat gəlsin. Amin inşallah. Deməli, 2500 rublunu Gürcüstanın Moğanlı kəndindən qardaş göndərib. Yəni o qardaş sizə, deməli, üzr istəyirəm, Gürcüstanın Naxçıvanın Moğanlı kəndidir bu dərsə. Bəli, qardaş sizə bazara pulu göndərən qardaşdır. 5000 rubl. Bugün o qardaş ki, mənim sevindirdi. Allah onu qapısını açsın. Onu dediyini çox pis oldum. Heç mən ondan olmazdım ki, qardaşım. O gör türmədə olun, o bir gün mənə kömək edirdi. Allah qapısını açsın. Allah qapısını açsın. Allah ürəyini açsın. Sağ ol, qardaşım. Allah sizləri var eləsin. Təşəkkür edirəm, bacı. Deməli, qeyd etdim, 2500 rublunu Muğanlı kənd sakini qardaş göndəribdi. 3000 rublunu Rusiyada yaşayan Lənkəranlı qardaşımız, Hacı Rasimin dostu, mümin qardaşımız göndəribdi. Allah başından töksün, min qat əvəzin versin. Və 300 manatını isə Amerikadan Bakı şəhər sakini Tofiq əmi, qızları Aytən və Janeyra balalarının adından göndərir. Sağ olsun, o bacılarımı deyirəm, sağ ol, sizi bağırıma basıram, sağ olun. Təşəkkür edirəm. Deməli, bacı, biz paltar yuyan maşını, deməli, minimum qiyməti yendirdik 300, üzr istəyirəm, 520 manata və maşını, dəyərli izləyicilər, onu da qeyd edin ki, biz maşını pulunu verəndə dükkanın 20 manatını kəsdim. Elə buyurdun sən onu kəsəndə. Və kəsdim ki, qoy elə o 20 manat bu aliyyə qalsın. Nəinki dükkançıya, dükkançı yəqin ki,
valideyn dəfələrlə yaxşı şəraitdə və yaxşı imkandadır. Bəli, sağ olsun. Hafız müəllim çox sağ olsun. Həmişə bizə hörmət edir. Yəni biz maşını pulu ödəyəndə xahiş edirəm ki, bu 20-ni saxlayaq valənin hesabında qalsın. Yəni 520-yə danışdıq. Yəni 500 neçə idi? 550. 550 idi. Yəni dedi 30 manat keçərəm. Nəysə 20-ni də kəsdik ki, qoy qalsın Emil qardaşın balalarına. Bir sözlə bacı, bir sözlə 500 deməli 31 manat hesabımızda pul var idi. 531 manat. 531 manat. Deməli onun 500 manatını ödədik paltar yuyan maşına. 31 manatı qalıb hesabımızda. Deməli 10.500 rubl idi, 300 Azərbaycan manatı. Yəni cəmi şəkildə 531 manat pul eləyirdi. 500-ünü paltar yuyana ödədik. 500-ünü. Yerdə qaldı 31 manat. İndi pulu bizim hesabda qalsın, biz onun üstünü düzəldək, çən alaq. Qalsın qalsın. Hidrofon alaq ki, sizin bu paltar yağını qısa bir müddətdə istəyirik qalsın, ki, qalsın. Təşkil edək. Mənə qalsın, Allah köməyiniz olsun, Allah razı olsun sizdən. Bu günlərim mənim ürəyimi siz nə qədər açdınız, Allah ürəyinizi açdın. Mən sevindiyimdə bəlkə mən bu gecə yatanmaram ki, valla. Allah hamd olsun mən sevindiyimdə bu gecə yatanmaram. Allah ürəyini sevindir. Mən həmişə Allahıma inanmışam. Sizin... Yerdə də siz qardaşlarıma inanın. Allah qardaşlarım canınızı sağ eləsin, başınızdan tökülsün. Köməyə duran qardaşlar, Allah başınızdan tökülsün. Min qat əvəzin versin. Şükür Allah'a, bu günə şükür. Bəli, dəyərli izləyicilər, görün nə gözəl mənzərədir. Biz bunu şahidçilik edirik. Sizlərin sayənizdə, sizlərin dəstəyi ilə. Görün bir Azərbaycan xanımının ürəyini aşmaq, gecənin bu gözəl sağında bu aləni sevindirmək nə qədər. Bundan gözəl nə ola bilər həyatda, dəyərli qardaşlar? Hər birinizə təşəkkür edirəm ki, bu aləni sevindirdiniz. Və bu alə kimi digər alələrdə sevindirirsiniz. Uca Allah hər zaman sizinlə olsun. Uca Allah hər zaman qazancınıza, malınıza bərəkət versin. Bu verdiyinizin onun 15-ini qaytarsın Allah Taala sizə. Amin. Amin inşallah, amin inşallah. Və bacı qeyd etdiyi ki, bizi sevindirdin bacı. Sizin həyat yoldaşınız milyardlarla belə maşının qədər bizə sevinçlər yaşatdı. Onların igidliyi, onların cəsurluğu nəticəsində bugün biz bütün Azərbaycan sevinir. Bənə, bizim torpaqlarımız özümüzə qayıtdı. Mən demək istəyirəm ki, şəhid olan qardaşlarıma Allah rəhmət diləyirəm. Qazilərə canları sağ olsun. Yaralılara nə bilim şəfa diləyirəm. O bu dəqiqədə müharibədən gəlməyən qardaşlarım, Allah qapınızı açsın, sağ salamat gəlin. İnşallah balalarınızın içinə gəlin. Allah sizdən razı olsun. Allah köməyiniz olsun. Bu gün ürəyimi açdınız. Allah ürəyinizi açsın. Poladdadır. Aslan. Aslanla Poladın arasında fərq var. Gəl bunu Polad edək. Aslan. Razısa, mən bura kitaba yazdırım Polad. Polad yazdırım. Hı? Ya kitabımızda Polat yesin de, metrekada aslan yesin, kitabda Polat. Razısa, onu da bura kol çek. Kol çektin ha? Kol çekin, ben büyüğünden böyle Polat oldum. Yaxşı. Bu da bir zarafatta. Teşekkür. Bazı evinizde erzakla bağlı ne sıkıntınız var? Ne sıkıntınız var? Yok. Niye yoktu? Siz bize elinizden geleni elediniz. Gətirdiniz. Gətirdiyiniz aynı onların hələ heç bir yarı faizini içəri işlətməmişəm. Niyə? Ona mən baxdıqca, elə bir mən o aynı ona baxdıqca mən doyuram. Niyə? Siz qardaşlarımız mənim ürəyəm açdınız. Mənim balalarıma acı qoymadınız. Kömək eləyən qardaşlar, Allah köməyinizdə dursun. Hələ ki ərzağım var. Nə bilim, göndərən, gətirən qardaşlar, gətirənə mən nə deyə bilərəm? Deyil, o söz yox. Yəni kim istəsə, dəyərli qardaşlar. Zəncidir, üzr istəyirəm. Kimsə soruşmuşdu. Ağcabəddən bir anamız gəlməmişdi sizə. Yox. Sizə zəng vurulmuşdu. Mənə bir qadın zəng elədi. Bəli, Ağcabəddən demək ki, Ağcabəddən. Dedi Ağcabəddədən. Lənbərən kəndindən. Hə, hə. Gəldi sizə. Hə, hə. Gəldi sizə. Yox, gəlməyibdi. Hə, o sizə gələcəkdi. Dedi o ailəni istəyirəm ki, gedəm şəxsən özüm görəm o ailəni. Yox, mənə dedi Ayşən xanımdır. Dedim, hə. Dedi mən sən tanımasan da bəlkə mən atam tanıyar. Mən özüm indi Ağcabəddə qalıram. Dedim, hə. Dedi, sizə gəlmək istəyirəm. Bir bacı kimi, pisinə getməsin. Dedim, yox, pisinə gedir ki.
Yəqin ki gələr. Gəlsə də sağ olsun, gəlməsə də sağ olsun. Kömək eləyəndə sağ olsun, kömək eləməyəndə. Mən bircə dənə deyirəm ki, imkanlı şəxs qardaşlarıma deyirəm ki, mənim yaşadığım yanı görsünlər. İnşallah. İnşallah bacı. Qardaşlarımızın, xeyirxah insanların diqqətindəsiniz. Artıq bu barədə çox insanlar bizlə müzakirə edir ki, yəni Emin qardaşın həqiqətən mənzilini yeniləmək lazımdır. Şükür Allaha, dəyərli izləyicilər, torpağımız da var, ərazi də var və əlavə olaraq da hələlik olaraq qalmağa yer var. Yəni bu bizim burada tikinti, ev tikməyimizi daha da tezləşdirir, daha da yaxınlaşdırır ki, yəni biz burada usta işləyərkən ustanın yeməyi, içməyi burada hazırlanır və biz əlavə əziyyət çəkmirik. Bəzi evlərdəki, yəni çəkdiyimiz əziyyəti burada çəkmirik. İnşallah kim bu ailəyə, dəyərli izləyicilər, əziz böyük ailəmiz, kim Ayşən xanımın ailəsinə, ev tikilməsinə dəstək olmaq istəyirsə, elə bax bu dəqiqə, günü bu gündən maddi dəstək olsunlar, kitabımıza yazaq həmişəki kimi. Və gələn il, yəni əlimizdə təxminən evin 30% vəsaiti olsun, yəni 10.000 manatımız hesabımızda olsun. Biz dərhal işə başlayaq. Təkrar edirəm, dəyərli izləyicilər. Tikdiyimiz evin təxmini 30.000 manat dəyəri var və 30.000-in 30%-ı, təxminən 33%-ı, yəni 10.000 manatı əlimizdə olsun ki, biz dərhal tikintiyə başlayaq. Kim dəstək olmaq istəsə, buyurun, bizimlə əlaqə saxlayın, bizə vəsait yollayın və göndərdiyiniz vəsaiti hansı ünvandan, hansı ölkədən yolladığınızı həmişəki kimi. Yəni bunu mən ona görə yeni izləyicilər üçün bu sözü təkrarlayıram, qeyd edirəm. Yəni bizim daimi yardım edən insanlar artıq bunu, bu prosesi çox gözəl bilir, hansı qaydada olur. Yəni yeni qoşulan izləyicilərə mən bu müraciəti edirəm. Dünən də bir izləyicimiz bizə qeyd edir ki, yəni bu ailənin özünə hesab nömrəsi açasınız, insanlar dəstək olar. Mən heç bir etiraz etmirəm, dəyərli qardaşlar, heç bir etiraz etmirəm. Ancaq biz bu ailəyə hesab açsaq, bugün açsaq misal üçün, bu ailəyə deməli kimsə bir dəfə, iki dəfə dəstək olacaq və burada biz ardıcıl çəkilişlər edirik və ev tikirik. Tutaq ki, bugünlərin Şəmkirli qardaşımız 1000 manat vəsait göndərir. Yəni göndərən qardaş bilir hansı ünvana göndərir və göndərir, orada kitaba yazılır. Yəni bunu dəyərli yeni qoşulan izləyicilərimizə səsləndirirəm. Yəni bizim iş prosesimiz bu qaydadadır. İndiyənə qədər 15-ə yaxın ev tikmişik. Bütün göndərilən vəsaitlər bizim hesab nömrəmizə göndərilib. Ona görə bizim hesab nömrəyə yollanıb ki, yəni orada tam şəffaflıq, yəni bilinir ki, göndərilən vəsait hara getdi, hansı ünvana çatdı. Yəni bu bacı rayon mərkəzindən təxminən 25 kilometr, 30 kilometr kənarda yaşıyor. Deyək ki, bir Gəncədən bir qardaşımız 10 manat bu ailə üçün vəsait göndərdi. Bu ailə məcburdur ki, 10 manatı gedib bankdan götürmək üçün elə bu, bax, buradan rayon mərkəzinə taksi isə aparıb gətirir. 1 manat aparıb, 1 manata gətirir. Ha, marşrut aparıb gətirir? Yox, o balaca marşrut, amma marşrut deyə bilir ki, 1 manatın 20 qəpiyəsi də. Bəli, minimum bu ailə 10 manatın 2 manatını yola verəcəkdir. Həm də əlavə əziyyət çəkəcəkdir. Yəni biz əgər tikinti tikiriksə, tikintini biz icra ediriksə, biz hesabımızda olan pulla hərəkət edirik. Deyək ki, ev tikilir, vəsait bacıya göndərilir. Mən bacıdan hər gün gəlib hesabat edə bilməyəcəm ki, hesabda nə qədər vəsait var. Və göndərən şəxs isə göndərdiyi vəsaitin tam dəqiqliyini və hansı istiqamətə xərcləndiyini bilə bilməyəcək. O nöqtəyi nəzərdən bütün tikilən evlərin hesabatı, yəni göndərilən vəsaitlər bizim hesabda əks olunur, istər Rusiyadan, istər Azərbaycana və digər ölkələrdən. Hər biri yəni bu qaydada səslənir və hesaba yazılır. Və biz də həmən hesabla bilirik ki, məsələn Ayşən xanımın evinin tikintisi üçün bizim əlimizdə 3.000 manat vəsait var və biz o vəsaitə uyğun işlərimizi görürük. Bir daha hər birinizə təşəkkür edirəm bu açıqlamanı yeni qoşulan izləyicilərimiz üçün etdim ki, yəni yeni qoşulan izləyicimiz bilsin ki, proses necə gedir. Sizin sayənizdə qardaşım, qoy deyim.
Mənə Almaniyadan kömək deyirlər, sizə kömək eləmək istəyirəm. Zəng vurmuşlar? Zəng vururlar. Mənim nömrəm deyirlər, ona vermək istəyirəm. Bakıdan zəng gəlib. Bir dənə oğlan idi ki, sizin nömrənizi Almaniyadan istəyirlər. Verim mi? Dedim, ver qardaşım. O qardaşa deyirəm, qardaşım. Mənə kömək eləmək istəyirsən sən. Mənim şəraitimi görürsən, mənə kömək elə. Mən sənə deyirəm, artıq dərəcədə xahiş edirəm. Səhər-səhər, bax bu gecə haqqı deyirəm. Mənim səhər-səhər, kaş mənim dalıq otağımı gəlib çəkəsiniz. Mənim patoloğumdan su damcılıyır. Niyə? Yer betondur. O nəmişliyi verir. Mən səhər-səhər olanda, inarsa uşağı tez-peçin yanına nətər gətirəmsə, bax ona Allahım şahid. Kaş onu sizə çəkib göstərəcəm o patoloğumu. Yəni nətər nəmişliyir, su olur. Göstərə bilər. Bu gün olmur, o səhər-səhər. Yəni bu gecə yəni yandıram peçi, sən otaq, yəni nəmiş deyir. Yəni mən onu sizə sübut da eləyə bilərəm. Yox, eşləş deyirsiniz, bizə yalan demirsiniz. Hə, mən yəni göz qabağında da mənim yaşayışım. Ona görə də mən sizə deyirəm, sağ olun, var olun, kömək eləyən qardaşlarım, Allah köməyinizə dursun. Sağ olun. Çox sağ olun, dəyərli izləyicilər. Biz çox istəyərdik, şəxsən mən çox istəyərdim ki, bu aliyə ev tikə, bu ailənin mənzilini yeniləyə və onun bacımızın yoldaşı Emin qardaşın da ürəyində necə deyirlər ürəklə xidmət aparar ki artıq ev məsələnəm həll olur. İnşallah da həll olacaq. Buna çox inanıram. Buna çox, sizə çox güvənirəm. İnşallah. İnşallah. Başqa bir sözün? Sağlığınız. Sağ olun, Allah köməyiniz təşəkkür olsun. Təşəkkür edirəm. Bak. Sizin sayənizdə bu günlərim, mənim uşaqlarım çörək tapıb yiyir. Çörəyi verən uca Allahımızdır. Bənə. Ola bilsin ki, bizim əlimizlə, yəni biz vasitəçiyik burada. Bənə. O kömək eləyən qardaşlarım sağ olsun. Sağ olsun. Bugün mənim uşaqlarımı, mənim ürəyimi açırsınız, Allah ürəyinizi açsın. Təşəkkür edirəm, var olun. Sağ olun. Belə dəyərli izləyicilər, çəkilişimiz sona çatdı. Hər birinizdən xahiş edərdim ki, videomuzu bəyənəsiniz, videomuzu paylaşasınız ki, daha çox insanlar çəkilişimizdən xəbərdar olsunlar. Əli, sözünüz var. Sağ olun, gecəniz xeyir olsun. Allah hər birinizi qorusun. Sağ olun, inşallah.